Tərtər rayon sakini Rəşad Quliyev iflic keçirdiyindən birinci qrup 50-dir. Onun həyat yoldaşı deyir ki, Rəşad illər öncə beyninə qan sızması nəticəsində iş qabiliyyətini itirib və onların ailə vəziyyəti çox pisdir. 3 qız övladı sahibi olan ailə bugün qohumlarının evində məskunlaşıb və yalnız Rəşadın aldığı 50-lik pensiyası ilə dolandıqlarına görə maddi durumları çox ağırdır. 3 körpə qızım var. Adeti qurumlara müraciət eləmişik. İndi şəraitimiz də burada göz qabağındadır hamısı. Heç ev bizim ev deyil. Gəlmişik qohumun evində qalırıq. Qaynatam gilin evində 2 dənə balaca otaqdır. Orada da 13 nəfər bir yerdə yaşayırdıq. Yatmağa yer də yox idi. Məcbur olduq, gəldik, köçdük. Qohumumuz sağ olsun təmənnasız verdi bizə evi ki, biz Bakıdan qayıdanca siz də gəlin burada qalın. Bu da müvəqqəti qalır. İndi onlar Bakıdan qayıdanda biz gəlir təzədən qayıdaq öz evimizə. Orada da yatmağa yer yoxdur. Şəraitimiz də belə, burada da qaz da yox, su da yox. Adiyyəti qurumlara müraciət eləmişik, neçə dəfə, dəfələrlə müraciət eləmişik. Amma heç bir köməkli yardım göstərmirlər bizə. Dolanışımız da ki, yoldaşım pensiya alır, mənə də ona baxmağa görə pul verirlər. Yoldaşım da 50% pensiyasını tuturlar kreditə görə. Dolanışımız da çətindir. Bu vəziyyətimiz də belədir. Budur yəni. Rəşad Quliyevin atası Sadiq Quliyev isə deyir ki, kənddə 2 otaqlı evi olsa da həmin evdə onun digər oğlu ailəsi ilə birlikdə yaşayır. Elə bu səbəbdən də onlar həyətyanı torpaq sahəsi alıb Rəşad üçün bir ev tikmək istəyirlər. Buna görə də müvafiq qurumlara müraciət ediblər, amma təəssüf ki, onlara köməkli edən olmayıb. Oğlum paraliş keçirib, bu da 2-də yaxındır, evi yoxdur, öz yaşadığım ev. Onda orada da imkan yoxdur, ev uçub tökülür, həmi darısqallıqdır, orada da 3 dənə uşaqdır, bunun da 3 dənə uşağı bu bir yerdə onu da elə bir başlı səs götürmür. Ona görə də bu evdə burada yaşayır, bunun da şəraiti yoxdur, müvəqqəti, bu da müvəqqəti yaşayır. Bu ev kiməndir? Bu qohum evidir. Qohum evidir, verib ki, naləşikdən müvəqqəti yaşamaq üçün özləri gələcəklər, elə müvəqqəti burada yaşayırıq. Torpaq sahəsi ayrılsa, ondan nə bilim, nəsə bir köməkli olsa bu uşaqları yerləşdirməyə. Bu qışı bunlar zülüm çəkdi burada, odunla qaz yox idi. Oğlum da ki, görürsən, Allah şükür ki, göz qabağındadır, cavandır. O, özün idarə eləyə bilmir, onun özünə bir nəfər adam lazımdır elə. İndi biz də adiyyatı qurmaq xahiş edirik ki, köməkli eləyə. Məsələyə Tərtər rayon Evoğlu kənd bələdiyyəsinin sədri münasibət bildirdi. Quliyevlər ailəsində bağlı sizə onu deyə bilərəm ki, onlar uzun müddət Bakı yaşayırdılar, gəlib də bizim kənd, Halazda bizim kənddə yaşayırlar, qohumunun evində yaşayırlar. Bizə Evoğlu bələdiyyəsində həyətyanı torpaq sahəsində bağlı heç bir müraciət eləmiyibdilər. Əgər Evoğlu bələdiyyəsində həyətyanı torpaq sahəsində bağlı müraciət eləyərlərsə, 12 sot torpaqla onları biz təmin edərik, bələdiyyə aid rüsumları ödədikdən sonra. Çünki onların rüsumları ödəməmək haqqında heç bir imtiyazları yoxdur. Odur ki, Quliyevlər ailəsi verilən tövsiyəyə əməl edib, əvvəlcə bələdiyyəyə üz tutsunlar.